Neftçinin UEFA Çempionlar Ligasının birinci təsnifat mərhələsindəki rəqibi olan Gürcüstanın Dinamo klubu 1925-ci ildə yaradılıb. Klub prezidenti Roman Pipiya, baş məşqçi, əvvəllər Bakı Interini çalışdırmış Kaxaber Çıxadadzedir. Paytaxt təmsilçisi ev oyunlarını 55 min tamaşaçı tutumuna malik olan Boris Paychadze adına Dinamo Arena stadionunda keçirir. Neftçi ilə SSR çempionatlarında dəfələrlə qarşılaşmış Dinamo 1964 və 1978-ci illərdə SSR çempionatının, 1976 və 1979-cu illərdə SSR kubokunun, 1981-ci ildə isə UEFA Kuboklar kubokunun qalibi olub. Dinamo Gürcüstanın ən titullu klubudur. Komanda 18 dəfə ölkə çempionatının, 13 dəfə kubokun, 8 dəfə isə super kubokun qalib olub. Tbilisililər 2004-cü ildə birlik kubokunu baş üzərinə qaldırıblar. Gürcüstan müstəqillik qazanından sonra Dinamo'nun Avrokubaklardakı ən böyük uğuru 2004-2005 mövsümündə UEFA Kubokunun qrup mərhələsində iştirak etmək olub. Dinamo'nun hazırki heyətində gürcü futbolçularla yanaşı Fransa, İspanya, Hollandiya, Serbiya, Slovakiya və Qvineyadan olan legionerlər yer alır. Neftçi SSR çempionatının güclülər dəstəsində Dinamo ilə indiyədək 52 oyunda qarşılaşıb. Bunlardan 11-də qələbə qazanan Ağqaralar 25 dəfə məğlub olub. 16 maç isə heç-heçə nəticələnib. Rəqib qapısından 48 top keçirən Neftçi öz qapısından 75 top buraxıb. SSR kubokunda isə tərəflər 3 dəfə üzə gəliblər. Dinamo 1937-ci ildə 16-1 final mərhələsində 3-0, 1970-ci ildə 2-1 finalda 1-0 hesabı ilə üstün olub. Neftçi isə 1967-ci ildə 8-1 finalda 3-1 hesabı ilə qalib gələrək mərhələyə adlayıb. Bu komandalar arasında sonuncu görüş 2004-cü ildə keçirilib. Tbilisi'də baş tutan yoldaşlıq maçında qalib müəyyənləşməyib. 2-2. Neftçidən Emin Quliyev və Vidadi Rizayev, Dinamodan isə Saluk Vadze və Akalaya fərqləniblər.